Bax, bu 4 uşağımla burada çox pis bir vəziyyətdə qalmışam. Çox acınacaqlı vəziyyətdə qalmışam. Qohumların köməkliyi ilə, qonşuların köməkliyi ilə bir təhər sürünürəm, belə demək olar ki. Kanalımıza müraciət edən Xaçmaz rayon sakini Mirvari Qurbanova bildirir ki, o 4 uşaq anası olaraq çətin şəraitdə yaşadığını və bunun üçün də ünvanlı dövlət sosial yardımı ilə bağlı müraciət etdiyini, lakin ona səbəbsiz yerə imtina gəldiyini deyir. Şikayətçi əlavə edir ki, imtinaya səbəb isə güya gələn komissiyanı evə buraxmaması olduğu göstərilir. Qonum-qonşunun köməyi ilə dolanan vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək, ona sosial yardım verilməsini xahiş edir. Təfərrüatlar video reportajda. Mən ünvanlı sosial yardım almaq üçün sosiala müraciət etmişdim. Lakin mənə imtina gəlmişdir. İmtinada da əsas o göstərilir ki, komissiya təşkil olunub. Mən komissiyanın evə baxış keçirilməsinə icazə verməmişim. Lakin heç bir komissiya gəlməyib, qapıya heç bir adam gəlməyib. Çox bəhanəli şəkildə mənə yardım verməkdən imtina olunmuşdur. Mən burada öz qohumun evində qalıram. Yaşadığım ünvanda, rayon kətdə iş olmadığından buraya taşınmışam. Burada təmanatsız şəkildə qohum evində yaşayıram. Bax, bu 4 uşaqla burada çox pis bir vəziyyətdə qalmışam. Çox acınacaqlı vəziyyətdə qalmışam. Qohumların köməkliyi ilə, qonşuların köməkliyi ilə bir təhər sürünürəm, belə demək olar ki. Yəni, belə yaşamaq mümkün deyil. Çox xahişləyirəm aidiyyatı qurumlardan mənə kömək eləsinlər. Bu çətin vəziyyətdən mənə çıxarsınlar. Mən bu uşağı, bu uşağı qoyub necə gedim işləyim? Yəni siz özünüz də bilirsiniz ki, bu uşağın hal-hazırda ana qayğısına ehtiyacı var. Mən necə gedib işləyə bilərəm körpə uşaqları qoyub? Bu uşaqlar məktəbə gedib. Bəs mən işə gedərkən onları dərsə kim yola salsın? Xahiş edirəm belə məsələlərə aydınlıq gətirəsiniz. Heç bir komissiya olmadan niyə imtina verirlər? Bu da mənim ərzaqlarım. Baxın, bu ərzaqlarla bu körpə uşaqları doyuzdurmaq olarmı? Bu qonşuların verdiyi ərzaqlarla mən bu uşaqları necə doyuzdurum axı? Çox xahiş edirəm, yaxınlaşasınız, müraciətimə əsasən aydınlıq gətirin. Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Sosial Müdafiə Fondunun Departament Müdürü Rəşad Mehdili ilə əlaqə saxladıq. Onun sözlərinə görə Xaçmaz rayon sakini Qurbanova Mirvari Məmməd qızının ailəsinin ünvanlı sosial yardım alma hüququna baxılması üçün 7 aprel 2022-ci il tarixində müraciətinə əsasən ailənin yaşadığı ünvanda maddi məişət şəraitinin müayinəsinin həyata keçirilməsi qərarı alınıb. Lakin müayinə məqsədi ilə onunla əlaqə saxlamağı cəhd olunsa da, telefon zənglərinə cavab verən olmayıb. Bu hal bir neçə dəfə təkrarlandığına görə imtina cavabı verilib. Mirvari Qurbanova ailəsinin ünvanı dövlət sosial yardım alma hüququna baxılması üçün 30 aprel 2022-ci il tarixində yenidən elektron qaydada müraciət edib. Müraciət qanunvericiliyinə uyğun olaraq 15 iş günü müddətinə araşdırılaraq müvafiq qərar qəbul ediləcək və qərar barədə vətəndaşın ərzə bəyannamədə qeyd etdiyi telefon nömrəsinə məlumat göndəriləcək deyə Rəşad Mehdili bildirib.